Qubaraon İcra Hakimiyyəti başçısının səlahiyyətlərini müvəqqəti icra edən başçının birinci müavini Tariyel İbrahimov Yerfi kənd inzibati ərazi dairəsi üzrə vətəndaşların səyyar qəbulunu keçirib. Qəbulda səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Qubaraon şöbəsinin rəisi, rayonun bütün idarə, müəssisə və təşkilatlarının rəhbərləri iştirak ediblər. Bizim ən pis yerimiz, problemimiz bu yolmuşuz. Deməli, bu il bilirsiniz ki, xüsusilə iyun-iyul aylarında yarımçılı hava oldu, özellikle güclü leysan yağışları dolunma müşahid olundu. Bu yol təsərrüfatına bu istiqamətdə xeyli ziyan dəydi. Yəni körpülərə biz bir iki dəfə imanız olmuş burada ve gündəlik mütəmadi də əlaqədə rayonumuzda 3 idarə var. Bunlar bu dövrdə iyul aylarında çox gərgin işlədilər. Yəni təbii fəlakətdir. Təsəvvür edin bu günləri yağış yağır gecə və yaxud axşamüstü. Texnika cəlb olunur, təmizləyirlər, lazım işlər görürlər. Sabah ya bir gün, iki gün ara vermədən təzədən belə bir dövr yaşadıq da, açıq sözümüz də bilirsiniz. İndi o ki qaldı işləyirlər. Biz yəni belə düzgün olmaz deyək ki, işləmirlər, işləmirlər. Yox, biz bilirik. Yox. Məncə telefonda o iş prosesinə bağlı videolar o qədər şey var. İndi burada yol istismar idarəsinin rəisi müəyyən səbəblərdən iştirak edə bilmədi. Bir tədbirlə bağlı. Burada baş mühəndisi iştirak edir, Elşad müəllim. Əgər Elşad müəllim, bu fazla da bilirsin, bizim Allah şəhidlərimizin hamısı rəhmət eləsin. Şəhid atasıdır, Allah olmadan rəhmət eləsin. Məsələ qaldırır. Əgər sizin işçilərinizdən bu əraziyə təhkim olan işçilərinizdən, işdən məsuliyyətsiz yanaşan varsa, siz gündəlik olan nəzarəti artırın. Artırın, onlardan əmək intizamı, işə çıxıb, vaxtı-vaxtında işlərin görüşündür. Əgər işin ötəsində gələ bilməyən adam varsa, o qədər gün ərzində icra hakimiyyətinə işlə bağlı müraciət edən var ki, ona yerinə işləyən, məsuliyyətli, rəhbərliyə məlumat verir var. İndi bu qəbuldan sonra Fazilənin danış qardaşımızla bax, nə söhbətdir, haradan söhbət gedir, kimdən söhbət, araşdırın, lazımı tədbirlər görür. Səyyar qəbul zamanı vətəndaşlar tərəfindən qaldırılan məsələlərin həlli məqsədi ilə aidiyyatı şəxslərə yerindəcə lazımı tapşırıqlar verilib. Sahib Məmmədli Elçin Əsəd, Qafqaz TV üçün.